Salam. Mən Ağdaş şəhər Maxsus Şeyx Sadə adına texniki, humanitar, təbiət fənlər təməllü internet tipli gimnaziyanın 7A sinif şagirdi. Uşaq Gənclər İnkişaf Mərkəzinin rəqs dərnəyinin üzvü Həmidova Ceyran. Mən evdə qalsam da təhsilimi evdə davam etdirirəm. Və evdə qaldığım bu müddətdə təhsildən əlavə olaraq boş vaxtlarımda dünya ədəbiyyatının seçilmiş əsərlərindən oxuyub biliyimi artırıram. Mən evdə boş vaxtlarımda Azərbaycanın milli rəqslərini daha dərindən öyrənməyə çalışıram və qardaşımın ifasında nazirəmə rəqsindən bir parça. Mən evdə boş zamanlarımda rəsm çəkməklə məşğul oluram və çəkdiyim rəsm şəkillərindən bir neçəsi. Mən evdə boş vaxtlarımda Azərbaycan xalq çalğı aləti olan kamançada Azərbaycan mahnılarını öyrənirəm. Əziz şagirdlər, siz də evdə təhsilinizi davam etdirməklə yanaşı, boş vaxtlarınızı səmərəli keçirdin. Belə ki, müxtəlif kitablar oxuyun, rəsimlər çəkin, Azərbaycan xalq musiqilərini öyrənin. Gələcək naminə bildiklər.